Hal-hazırda düşmən tərəliyinə mövqeyimizi yarmağa çalışır. Biz də hazırlıqlı deyildik tam şəkildə. Bir daha mənə dəstəklə, qoru mənə. Getdi. Gözlə, gəlmə, gəlmə, gözlə. Necətdi? Ardımca. Haydi. Ardımca. Məndən 3 attım qabağa cəl. Yox, yox, gözlə, gözlə. 3 attım qabağa cəl. Sakit, bir sakitlik yaradın, baxa görək nədir. Heç birimiz hazırlıqlı deyildik. Hazırlıqlı olmadığımız şəraitdə nə kaska, nə branjili, heç şeyimiz yoxdur. Komutan. Döşmən üzrə gəlmişik. Aralaş, yandan aralaş, sağa. Ya! Kaka! Sakitlik yaradın eşinə. Yok var yok. Eğilerek, hareket eğilerek. Ben kırmak sevmiydi, çok güzel. Eğilerek, hareket eğilerek. Hadi. Hadi. Sana ağırmaz. Narahat olma. Ben silahsızam. Əla! Əla! Atəş kəs! Hasil çök, çök hasil. Qardaş sən narahat olmayın ha. Hazırlıqlı olmağımıza baxmayaraq amma yenə də. Sakin, sakin. Sən de. Bura qədər çəkə bildik. Sakin. Sağ ol. Eşşək balası kimi atıb qorxularına qaçdılar. Bax, bu bunların yerləri. Bax. Bax, bu bunların mərmiləridir. Yəni oğlan istəyirəm bizim qabağımızda dayansın. Şərəfsizlər. Bax, şalvarlarını atıb qaçırlar. Baxın, bu da bunların şalvarı. İt uşağı, baxın, şalvarsız qaçırlar. Baxın, şalvarsız. Gəlin, indi bunların ələ keçirdiyimiz BMP-kilərinə baxaq. Ha. Baba, bu da bunların sigaretləri. Nədir bu? Zeno. Zeno. Va, indi bizimkilər o sigaretlə şərlənəcək. Dəmləyəcəklər, dəmləyəcəklər. Sağ olun, uşaqlar. Hamısı yaxşı döyüşür. Nereye baktınız? Boşdur bura. Bu Emindir, dəli. Baş olsun dəlisi, dəlinə nə keçir ki, mağın... Bu bizim dəli Emimiz. Bir sütbe kapatı. Hazır sütün üstündə. Bu bizim dəli Emimiz. Neyinə dur? Baxın uşaqlar. Bu da bu oğraşların... Potda da mı? Bizim üçümüzün əlimizdən atıb getdiyi BMP-kilər. İndi bunu xotlayırıq, Azərbaycan ordusuna təhvil veririk. Allahın köməyini. Gəlin mənim silahınız. Bu da mənim dəli Yusif. Öz motorumla. Bəli. Öz motorumla dəli Yusif. Baxın uşaqlar. Bu bunların atıb qaçdıqları.